Dünyaya göz açan her bir körpenin ilk gıdası süttür. Allah'ın bahşettiği bu nimet, insan organizminin inkişafında ve sağlam kalmasında əvəzsiz bir gıdadır. Minerallarla zengin, bol vitaminli ve kalsiyum mənbəyi olan sütten istifadə edenler bir çox hastalıklara tutulmurlar. Lakin terkibine kimyevi maddeler katılan süt ve süt məhsulları organizmde muhtelif hastalıklar yaradır. İnsan organizminin formalaşmasında mühüm rol oynayan sütün terkibinde B, D, İ ve K vitaminleri de var. Eğer organizmde bu vitaminlerden hansıza çatmırsa, süt içilmesi məsləhət görülür. Sütün terkibinde kalsiyum çoxluq təşkil edir. Ona göre bu nimet insan boyunun artmasında mühüm rol oynayır. Süt həmçinin əzülə və sümük sistemlerin ürək fəaliyyətinin normallaşmasına da kömək edir. Süt dişler için de xeyirlidir. Ona göre bu qidadan istifadə edən insanın dişlerinde çürülme prosesi zayıflayır. Mütəxəssislərin fikrincə, insan gün ərzində yarım litre kadar süt içməlidir. Həmçinin yağı azaldırmış süt təzyiqi normallaşdırır. Bu baxımdan təzyiqi olan şəxslərin bu cür sütdən istifadə etməsi məsləhətdir. Süt, siqarette olan ziyanlı maddələrə əks təsir göstərir və orqanizmi zəhərli maddələrdən qoruyur. Mütəxəssislərə görə süt həm də dərinin cavan qalmasına kömək edir. Həmçinin saçı tökülən insanlara da sütdən istifadə etmələri tövsiyə olunur. Çünki saç tökülməsi də kalsiyum çatışmazlığından ola bilər və süt bu prosesi lazımınca tənzimləyir. Süt həm də yaddaşın möhkəmlənməsində mühüm rol oynayır. Tərkibindəki kalsiyum, vitaminlər və minerallar sinir toxumalarını inkişaf etdirir və zehni möhkəmləndirir. Süt alarkən nəyə diqqət etməliyik? Satışda olan sütlərin 70% təbii deyil. Onların çox hissəsi quru sütdən hazırlanır. Bu isə sağlamlıq üçün zərərlidir. Onların üzərinə margarin və müxtəlif bitki yağları vururlar və məhsul öz təbiiliyini itirir. Şübhəsiz belə məhsullar insan orqanizmi üçün zərərlidir və istifadəsi məsləhət görülmür. Ona görə süt alarkən onun təzə və təbii olmasından əmin olmaq lazımdır.